Bismillahirrahmanirrahim. İnsan adından da belli olduğu kimi unutkan bir varlıqdır. Hətta bəzi hallarda bunu unutmaq insan üçün hətta nemət də ola bilər. Hansı mənada nemət ola bilər? Bəzən ən yaxınını, ən əziz bir insanını itirən bir kəs, bəzən onu yadından çıxartmasa belə, daim onun ayrılığına görə kədərli olsa, qəmli olsa, bu insan həyatda çox əziyyət çəkər, hətta bəzən ömrünün tamamlanmasına da səbəb ola bilər. O halda insan üçün unutqanlıq, unutmaq özü bir nemətə çevrilir. Bu insan xüsusiyyətinə, xarakterinə xas olan bir xüsusiyyətdir unutmaq. Amma bəzi şeylər var ki, insan həyatında o şeyləri unutmaq insanın normal və düzgün, sağlam yaşamasına əngəl törədir. O şeyləri görə insan unutmasın. O səbəbdəndir ki, Həzrəti Loğman Peyğəmbər bir gün oğlunu çağırıb ona belə bir nəsihət elədi ki, oğul, mən ki uzun ömürlüyəm və 400 Peyğəmbər görmüşəm, onlarla birlikdə yaşamışam və onlardan 400 kəlmə öyrənmişəm ki, onları istəyirəm sənə öyrədəm. Və o 400 kəlməni də xülasələşdirmişəm 40 kəlmədə. Əslində o 40 kəlməni də xülasələşdirmişəm 4 kəlmədə onları deyəcəyim sənə və o 4 kəlmənin də ikisini heç zaman unutma, amma ikisini unut, yaddan çıxart getsin. O şey ki, sənə deyirəm, unut, yaddan çıxart getsin, o iki şeydən biri elədiyin yaxşılıqlardır. Kiməsə yaxşılıq eləmisənsə, onu yadından çıxart, unut getsin. Və ikincisi də düşmən istisna olmaqla. Təbii ki, sənə olunan pislikdir. Kim sənə əgər pislik eləyirsə, yamanlıq eləyirsə, onu da unut getsin. Çünki bu hər iki məsələdə psixoloji bir nüans var. O da bundan ibarətdir ki, insan elədiyi yaxşılığın əgər yadında saxlayırsa, daim o şeyin əvəzinin ödənməsinin gözləntisində olur ki, gözləyir ki, elədiyim yaxşılığımın əvəzini ödəsinlər. Və pislik də həmçinin bu cürdür ki, insanın qəlbində kin, küdurət toxumu əkir, əgər insan onu unutmasa, yadında saxlasa. Bu kin, küdurət toxumu da əvvəlcə insanın özünə ziyandır ki, kinli qəlb heç zaman belə deyək, hidayət ola bilmir, doğru yola gələ bilmir, sağlam ola bilmir, olur xəstə bir qəlb. Bu da insan yaşayışı üçün, düzgün, normal yaşayışı üçün xoşa gəlməz hallardan biridir. Və ikincisi ki, deyir, oğul, heç vaxt unutma, o şeylərdən də iki şey ki, deyirəm, heç vaxt unutma, onlardan birincisi Allahdır, ikincisi də ölümdür. Bu iki şeyi hər bir insan kimliyindən asılı olmayaraq öz həyatında hər neyi unutsalar da, hər bir şey ki vasitə olsa insanın unutmasına səbəb olsun, bu şeylərlə mübarizə aparmaqla bu iki şeyi, Allah və ölümü heç zaman insan unutmamalıdır. Çünki insan bu iki şeyi əgər unutsa, Allah və ölümü, o insanda bu həyatda normal, düzgün, sağlam, mənəvi cəhətdən sağlam yaşaya bilməz. Allahı unudan insanın əlindən hər nə cinayətli söz gələr və ölümü unudan insanın da belə deyək, yaxşılıqlarının qarşısını alacaq bir haldır. O cəhətdəndir ki, əgər unutmaq insan üçün bir cəhətdən nemət sayılırsa da, digər cəhətdən bu iki şeyi unutması onun üçün mənfi bir hal sayılır.